Mingəçevirdə üzərində odlu silah sursat gəzdirən və orta məktəbdən oğurluq edən şəxslər tutulub. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupuna verilən məlumata görə şəhər ərazisində Elçin adlı şəxsin üzərində odlu silah sursat gəzdirməsi barədə polisə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən tədbirlər nəticəsində əvvəllər də ağır cinayətlər törətdiyi üçün 8 dəfə məhkum olunan və ümumilikdə 28 il azadlıqdan məhrum edilən Yevlax rayon sakini Elçin Ocaqquliyev saxlanılıb. Axtarış zamanı onun üzərindən Makarov markalı tapanca, silaha məxsus daraq və 5 ədəd patron götürülüb. Həmin silahın hər hansısa bir cinayətdə istifadə edilib-edilməməsinin müəyyən olunması məqsədi ilə zəruri istintaq hərəkətləri görülür. Digər əməliyyat axtarış tədbiri nəticəsində isə şəhər ərazisində yerləşən orta məktəblərin birindən oğurluq edən Rövşən Kərimov saxlanılıb. Araşdırma zamanı onun gecə saatlarında məktəbə daxil olaraq 8 kompüter oğurladığı və kolluq ərazidə gizlətdiyi müəyyənləşdirilib. Məqsədi isə bir neçə gün keçdikdən sonra onları satmaq və qazanc əldə etmək olub. Ancaq Rövşən Kərimov niyyətini sona qədər həyata keçirə bilməyib və oğurladıqları gizlətdiyi yerdən maddi sübut kimi götürülərək istintaqa təqdim olunub. Faktla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxsin digər analoji əməllərdə iştirakinin olub-olmaması araşdırılır. Nuray Mustafa, ATV Xəbər.